Hər vaxtınız xeyir olsun, hörmətli yeni kanal izləyiciləri, əziz tamaşaçılarımız, bizim studiyamızda müsahibələrimiz davam edir. Bizim bugünkü müsahibəmizin mövzusu Azərbaycan tarixi ilə bağlı, tariximizlə bağlı, tarixi şəxsiyyətlərimizlə bağlı, tarix dərsliklərimizlə bağlı məsələlər ətrafında olacaqdır. Və studiyamızın qonağı Azərbaycan Milli Elmlər Akademiyasının Bakıxanov adına Tarix İnstitutunun şöbə müdürü, tarix üzrə fəlsəfə doktoru Hacı Həsənovdur. Salamlayırıq Hacı müəllim sizi, xoş gəlmisiniz, xoş gördük studiyamızda. Xoş gözə gəlmişim, çox sağ olun, minnətdarım, var olun. Və artıq bir giriş qeydində bildirdiyimiz kimi, Hacı müəllim, biz tariximiz ətrafında bir gəzişmələr eləyəcəyik, sizin fikirlərinizi öyrənəcəyik və bunu tamaşaçılarımıza çatdırmağa çalışacaq. İlk olaraq da təmsil etdiyiniz Tarix İnstitutunun belə deyək, fəaliyyəti ilə bağlı bu 2019-cu il ərzində hansı yadda qalan işlərə imza atdı Tarix İnstitutu, hansı elmi nailiyyətlər ortaya qoyuldu, əsərlər çap olundu. Qısa olaraq, təbii ki, qısa bir neçə dəqiqədə yerləşdirmək çətin olar, amma hər bir halda bir qısa olaraq sizin o Tarix İnstitutunun fəaliyyəti ilə bağlı fikirlərinizi auditoriyaya çatdırmaq istərdik. Buyurun. Təşəkkür edirəm, var olun. Təbii ki, hər bir millət, hər bir xalq öz tarixini ətraf şəkildə bilməli, dərindən bilməli, onun yaxşısından qürrələnməli, fəxr eləməli və buraxılan nöqsəmlara yol verməməyə çalışmalıdır. Mən təkcə 2019-cu il yox, bütövlükdə son 15 il ərzində tarix üstündə əldə olmuş nailiyyət haqqında qısaca bir ekskurs eləyim. Məsələ burasındadır ki, doğrudan da 2004-2004-cü ilə qədər Tarix İnstitutunda Sovet dövründən qalma ətalət gücü şəkildə özünü göstərdi. İl ərzində 2-3 monoqrafiya əsər çap olunardı və 90-cı illərin o çatın şəraitində Tarix İnstitutunun dünyanın müxtəlif elm mərkəzlərinə çıxmaq imkanları son dərəcə məhduddur. Ancaq 2000-ci illərin əvvəllərindən başlayaraq xüsusən də akademik Yaqub Mahmudovun 2004-cü ildə Tarix İnstitutuna rəhbər təyin edilməsindən sonra İnstitut əməlli başlı canlanma getməyə başlamışdır. Qeyd edeyim ki, son 15 il ərzində Tarix İnstitutunda 450-dən çox müxtəlif monoqrafiyalar çap olmuşdur, əsərlər çap olmuşdur. 15 il ərzində Tarix İnstitutu millətimizin qarşısında duran və millətimizin tarixində çox önəmli yerlərdə duran bir çox problemlərin geniş şəkildə, dünya miqyasında müzakirəsinə nail olmuşdur. Bildiyiniz kimi, Ulu Öndər hələ 98-ci ildə Azərbaycan xalqının qarşı keçmiş soyqırımlarının, 18-ci soyqırımlarının qeyd olunması barəsindəki xüsusi o siyasi sənədlərin qəbul olunmasından sonra 21-ci əsrin əvvəllərindən başlayaraq tarix üstü təxminən yaddaşım mən aldırmışsın 5 beynəlxalq konferansı üçün. Azərbaycanın müxtəlif bölgələrində, Qubada, Gəncədə, Lənkəranda, Bakıda və başqa yerlərdə müxtəlif beynəlxalq konferanslar soyqırımlarının tarixinə əsr olmuş beynəlxalq konferanslar keçirilmiş. Bax, bu konferanslara dünyanın müxtəlif ölkələrindən, Almaniyadan, Fransadan, Türkiyədən, Hindistandan, Pakistandan, Amerika Birləşmiş Ştatlarından, Rusiyadan, Gürcüstandan və biz İrandan, bir sıra ölkələrdən alimlər cəlb olunmuşdur, dəvət olunmuşdur, onlar çıxış eləmişlər, bu problemi aydınlaşdırmışlar, bu problemin tarixinə aid doğrudan da qiymətli sənədlər ortaya qoyulmuşdur, qiymətli mövqələr ortaya qoyulmuşdur. Bundan başqa son 10-15 il ərzində Tarix İnstitutunun müxtəlif əməkdaşlarından ibarət olan ayrı-ayrı elmi qruplar dünyanın müxtəlif ölkələrinə, Amerika Birləşmiş Ştatlarına, Almaniyanın müxtəlif şəhərlərinə, Türkiyə, Rusiya, Orta Mərkəzi Asiya ölkələrinə elmi səfərlərə, izamiyyətlərə gedərək tariximizə dair 10 minlərlə, mən deyirəm, bəlkə də çox təhsilə bizim Yeni Tarix Şöbəsinin qrupu tərəfindən, Sankt-Peterburq şəhərindəki Rusiya Dövlət Tarix Arxivindən indiyə qədər 110 min arxiv, səhifə arxiv materialı aşkara çıxarmışdır. Bundan 60 min səhifəyə yaxın ölkəmizə gətirmişdir. Londondan, New Delhi-dən, Berlindən, Ankara-dan, İstanbul-dan, Moskva-dan, Tiflis-dən, başqa yerlərdən müxtəlif arxiv sənədləri ölkəmizə gətirilmişdir. Bunların bir hissəsi artıq kitab şəklində tarix üstündən nəşriyyat tərəfindən, mətbəs tərəfindən çap olunmuşdur. Bu institutumuzun koridorunda gəzində yəqin ki, o sərgini görürsünüz, onda yüzlərlə kitab yox. Bundan başqa bir sıra mühüm tarixi problemlər haqqında çox qiymətli əsərlər çap olmuşdur. Bircə cin misal çəkib,
Demək, İrəvan xanlığın tarixi Rusiya işğalı və ermənilərin bura kütləvi şəkildə köçürülməsi kitabı ki, 2010-cu ildə çap olmuşdu. Həmin kitaba görə 2012-ci ildə bizim institutun 13 əməkdaşı Yaqub müəllim başda olmaqla hörmətli möhtərəm prezidentimiz Yaqub İlham Əliyev tərəfindən bizim 13 əməkdaşına dövlət mükafatı laureatı adı verilmişdir və o kitab hal-hazırda yaddaşı mən aldatmışdır, dünyanın müxtəlif 9 dilinə tərcümə olunmuşdur. Los Angeles-da, Roma'da, İspanya'da, Macaristan'da, Türkiyədə, Azərbaycanda, Misir Ərəb Respublikasında çap olunmuşdur. Müxtəlif dillərdə, İngiliz, İspan, İtalyan, Rus, Türk, Ərəb dillərində. Bu yaxınlarda təxminən bir ay bundan qabaq Küveytdə həmin kitabın ondan bir qədər də əvvəl Qahirədə həmin kitabın Ərəb dilindəki nəşrinin təqdimat mərasimləri keçmək. Beləliklə, tarixin üstü Azərbaycan tarixinin müxtəlif problemləri, həqiqətləri, ayrı-ayrı hadisələri bu arasında dünya ictimaiyyəti qarşısında təbliğat işini genişləndirmək baxımından da böyük bir iş görməkdədir və bu iş davam edir. Son 19-cu il ərzində kitab üstümüzdə yenə də kütləvi şəkildə bir sıra əsərlər çap olunmuşdur. Xüsusən İrəvan tarixinə aid bəzi əsərlərin təqdimat mərasimləri keçirilmişdir. Elmi izamətlər davam edir. Peterburqa bu yaxınlarda elmi izamiyyət olmuşdur. Hal-hazırda bizim işçilərdən bir qrupu Almaniya Federal Respublikasının paytaxtı Berlin şəhərindədir. Orada arxivdə çalışır və oradan müxtəlif materiallar gətirməkdə davam edir. Aydındır. Təşəkkür edirik Hacı müəllim maraqlı fikirlər üçün və öyrənmək istərdik, belə deyək, Azərbaycan tarixi dərslikləri ilə bağlı. Zaman-zaman mediada, sosial şəbəkələrdə çox tənqidi qeydlər səslənir. Hansısa bir məqam tapılır, deyək ki, hansısa bir bölmədə, paraqrafda, mətində qüsur olan bir məqam tapılır və bu, böyük bir skandal səviyyəsində müzakirə olunur və bəzən bu ilə bağlı tarix institutuna, onun rəhbərliyinə, ayrı-ayrı əməkdaşlarına, tarixçi alimlərə qarşı iddialar səslənir ki, hara baxırlar, niyə bu problemi həll etmirlər? Hara baxır tarixçilər, Hacı müəllim? Allah tarixçilər elə həmişə baxdıqları yerə baxırlar. Qoy təhsil nazirliyi mil bizdən inciməsin. Son zamanlar dərsliklərin hazırlanması prosesində tarix institutu və təhsil nazirliyi müvafiq strukturlar arasında əlaqələr kifayət qədər zəifdir. Mən başa düşürəm, adi bir evin içində kiçik bir dəyişiklik eləyəndə bir ay özünə gəlmirsən. Bizim cəmiyyətimiz dəyişib. 91-ci ildə biz növbəti dəfə özümüzün suverenliyimizi elan edəndən sonra təbii ki, bizim tariximiz olduğu kimi qala bilməz. Çünki o zaman qədər bizdə istifadə olan dərsliklərin demək olar ki, hamısı Moskvanın diktəsi ilə yazılmış dərsliklərdir, Sovet tarixşünaslığının mövqeyindən hazırlanmış dərsliklərdir, dərs vəsaitləridir və bunların təbii ki, təzədən işlənməsi prosesi başlandı. Bu proses ağırlı prosesdir. Yəni, dərsliyin hazırlanması istənilən xalqın tarixində çox mürəkkəb mərhələlər keçib həmişə. Elə Sovet tarix dərsliklərinin özlərini götürsə, 30-cu illərin dərsliklərindən, 40-cı illərin dərsliklərindən, 50-ci illərin dərsliklərindən, 80-ci illərin dərsliklərindən bir-birindən çox güclü şəkildə fərqlənən bir dərsliklərdir və onların o bizim gözümüzün alışdığı ilk baxışdan çox belə samballı görünən, çox bütünlü görünən dərsliklər birdən-birə ortaya çıxmamışdır. Və bizim də yaşımız, bilirsiniz, 91-də bura cəmi cümlətən 28 yaşımız var bizim cəmi cümlətən. 28 il ərzində ideal dərsliklərin meydana çıxmasını gözləmək bir qədər sadəlövlük olardı. Bu yolda səhvlər də olacaq, geriləmələr də olacaq, irəliləşlər də olacaq. Baxımdan, ideoloji baxımdan, siyasi baxımdan bizim dərsliklər yaxşı haldadır. Amma son zamanlar o tarixin tədrisi prosesinin özündəki prinsipsə yeniliklər var ki, bu dərs tarix prosesi bir dəfəyə yoxsa əvvəl başlayıb ən qədim zamanlardan bu günə qədər tariximiz mərhələ-mərhələ əvvəlcə hekayələr şəklində, sonra ciddi şəkildə öyrənilirdi, qədim dünya orta əsrlər ən yeni tarix. İndi bu prinsip bir qədər dəyişibdir. İki mərhələyə öyrənilirdi. Əvvəlcə qısa bir kurs keçilib, bir neçə sinif, sonra sonuncu siniflərdə daha mürəkkəb, daha geniş şəkildə deyir. Və bura orta məktəb müəllimlərinin cəlb olunması ilk baxışdan çox gözəl bir şeydir. Amma gəlin etiraf edəndə, orta məktəb müəllimlərinin çox böyük əksəriyyəti məhz müəllimdirlər, tədqiqatçı deyirlər. Və bu
Bu səbəb üzündən mən belə düşünürəm, bu mənim şəxsi. Bu səbəb üzündən bəzən həmin dərsliklərdə bu və digər çox mürəkkəb tarixi proseslərin qiymətləndirilməsində, onun səbəblərinin göstərilməsində son dərəcə belə sərbəst izahlara rast gəlir. Onda belə deyək, orta məktəb müəllimlərini kənarlaşdırıb tarixçi alimləri cəlb eləmək lazımdır. Mən onu elə deməzdim, yox. Burada bir elə bir ortaq məxrəc, elə bir simbioz tapmaq lazımdır ki, həm metodist müəllimlər, həm də tədqiqatçılar, mən deyərdim ki, orada belə bərabər şəkildə iştirak eləməlidirlər. Və bu dərslər artıq istifadəyə verilmək, Təhsil Nazirliyi adından təsdiq olunmuş dərslik kimi orta məktəblərdə təsdiq olunmaq üçün mənə elə gəlir ki, son dərəcə ciddi ekspertizalardan keçməlidir. Yəni, ancaq müsabiqə yolu ilə keçdirək, bu dərslik müsabiqədə qalib gəlib getməlidir. Bu məsələdən məncə sırf bazar iqtisadiyyatı tipli müsabiqələrdən qaçmaq lazımdır. Niyə əlaqələr zəifdir tarixin üstü ilə Təhsil Nazirliyi arasında lazım? Mən onu deməkdən mənim kifayət qədər nə məlumatım, nə də səlahiyyətim yoxdur. Mən hesab edirəm ki, bu baxımdan hər halda dövlət strukturu olan, rəsmi təhsil strukturu olan Təhsil Nazirliyi daha çox şəşəbüs göstərməlidir, daha yaxına gəlməlidir. Mən başa düşürəm, bəzən ola bilər ki, tədqiqatçılar haradasa, tədqiqatçı tarixçı haradasa dərslərin hazırlanması prosesində ləngliklər göstərilər və yaxud təhsilçilər edilir. Bu mümkündür. Mən bir söz demirəm. Mən özüm şəxsən bu işdən artıq kifayət qədər aralamışım. Yaşımın o vaxtı ki, artıq müəllimlikdən bir qədər ikildir. Yox, orta məktəb müəllimliyə kibarlanmışam. Ali məktəblərdə davam edirəm. Amma hesab edirəm ki, hər halda indi gedən proseslər bütövlükdə mütərəqi proseslərdir. Bütövlükdə deyil, o yolu gedən ancaq yolun ötəsindən gələ bilər də. Əgər biz durub sabit şəkildə qalsaq, heç bir şey eləməsək, heç bir müsbət nəticə gəlməsək. Bəs nə zaman düzələcək bu dərsliklərlə bağlı məsələ lazım əlim? Valla, tarix proseslərə, ictimai proseslərə proqnoz vermək son dərəcə çətindir, futbol qədər çətindir. Mənə elə gəlir ki, bütövlükdə dərslərin yenilənməsi, ideoloji cəhətdən təmizlənməsi, o keçmiş komünist basma qəlib pərçimlərin aradan qalxması çox gözəl bir şeydir və vətənpərvər müəllimlərin, tarixçilərin bu işə cəlb olunması da təqdirə layiq qaldı. Hesab edirəm ki, yəqin ki, bu sahədə dərslik yazma təcrübə bizdə o qədər də çox deyil. Çox deyil. Yəni, bizim alimlərin, bizim tədqiqatçıların, müəllimlərin Azərbaycan tarixini özümüzün yazması təcrübəsinin tarixi o 90-cı illərin birinci yarısından götürülür. Bu o qədər böyük təcrübə deyil. Hesab edirəm ki, yəqin ki, tezliklə, bu yaxın 10 illikdə biz daha yaxşı səviyyə çıxıb, daha şagirdlərin həm yükləməyən, həm də tariximizi düzgün verən, həm də tarixi proseslərə obyektiv qiymət verən dərslərimiz olacaq. 90-cı illərin əvvəlində bizim ilk öz dərslərimiz, tarix dərslərimiz sağ olsunlar. Olanlara Allah rəhmət eləsin, qalanlara can sağlığı versin. Gözəl dərslərdir. Amma birdən-birə son dərəcə ağır materiala malik olan dərslərdir. Məsələn, ta ki, mən saymışdım, Sovet dövründə tədris olunan qədim dünya tarixində bütün illik dərslikdə cəmi cümlətən 30 yoxsa 35 tarix var, data var idi. Məsələn. Bizim qədim dünya tarixində bir paraqrafda bəzən ondan çox tarix olurdu. Onu da uşağın yadda saxlanması, 6-cı sinif uşağın onu yadda saxlanması mümkün olan şey deyildir. Yeah. Amma şükür Allah, indi hal-hazırda tədris olunan dərslik artıq o nöqsandan artıq təmizlənir. Yavaş, yavaş. Amma bir qədər biz həmişə də bir ucqardan başqa bir ucqara sıramağa meyilli olan adamları. O, bəzən vannadan görbəcər incəsin dediyi kimi şəro ilə bir yerdə uşağı dağıtırıq. Gələk onu eləməyək. Aydındır. Hacı müəllim, tarix dərsliklərlə bağlı məsələyə toxunduq və tarixi şəxsiyyətlərimizlə bağlı məsələ. Hər birinin bu və digər formada tarixdə müxtəlif rolları olub. Daha çox müsbət, az dərəcədə müsbət, daha çox tanınan tarixi şəxsiyyət, az dərəcədə rol olan tarixi şəxsiyyət. Yəni, hər bir halda hansısa formada iştirak ediblər və bəzən görürük ki, Azərbaycan cəmiyyətində müxtəlif insanlar, bəzən media qurumları, bəzi sosial şəbəkədə istifadəçiləri tarixi şəxsiyyətləri sözün həqiqi mənasında divan tutur və yaxud divan tutmağa çalışır. Bir tarixçi alim ziyalı olaraq sizdə nə təəssürat oyadır bu? Biz təəssürat oyadır. Mən düşünürəm ki, dövründən, mərhələsindən, qayasından, məqamından asılı olmayaraq
bu və digər müddət ərzində dövlətə, millətə başçılıq elədiyiniz şəxsi təhqir eləmək düzgün deyil. Xüsusən də bu bəzən bir qayda olaraq həmin məsələdən çox sərt şəkildə xəbər olan adamlar tərəfindən bu təhqirlərə yol verilir. Məsəl üçün, rəhmətlik Nadir Şah Əfşarı götürür. Dilənən kimdir, hə, filan torpaqlarımızı filan kesə verir. Qardaş, Nadir Şah, Allah ona qəni qəni rəhmət eləsin, Azərbaycan tarixında doğrudan nadir simalardan biridir. Heç kəsə bir qarışa torpaq verməyibdir. Əksinə, Nadir Şah hakimiyyətə gələndə səfəvlərin, çökməkdə olan səfəvlərin çox ağır bir vaxt idi. Buna baxmayaraq, sadə xalq içərisindən çıxmış Nadir Şah, Səfəvi dövlətinin nəinki əvvəlki sərhədlərini bərpa elədi, nəinki əvvəlki qüdrətini bərpa elədi, qısa bir müddət ərzində hətta sərhədlərini nə qədər genişləndirdi. Bir güllə atmadan Xəzərimizin sahillərini işğal eləmiş Romanovlar Rusiyasının qoşunlarını buradan qovub çıxartdı. Osmanlıları oturtdu geri, Əfqanları çıxartdı. Hindistana qədər getdi. Nadir Şah belə bir şəxsiyyət, Nadir Şah kimi adamın ünvanına, Allah rəhmət eləsin ona, 200 ildən, 300 ildən sonra hədiyyən demək, onu vətən torpaqlarının satıcısı kimi təqdim eləmək olarmı? Qardaş, götürün Rusiya tarixinə sonra, Pyotra, 2-ci Yekaterinə münasibətə bax. Bəyəm Pyotr 2-ci Yekaterinə elə belə şəxsiyyət edilər. Onlarda da çox mənfi şeylər var idi. Amma görürsünüzmü, Rusda bugün böyük Pyotr adını qoyurlar öz gəmlərinə. Böyük Yekaterina deyirlər. Biz nə edirik? Nadir, sadə xalq içərisində çıxmış oğlan dövlətin qüdrətini bərpa elədi, böyük bir imperiya yaratdı. Azərbaycan Əfşarlar imperiyasını yaratdı. İşğalçıları, üç işğalçını ölkədən qovdu, çıxartdı. Qüdrəti mərkəzləşmiş dövlət yaratdı. Biz onun ünvanına hədiyyən deyirik. Ağa Məhəmməd Qacar. Yaxşı, Qacar neynəmişdi? Qacar Azərbaycan torpaqlarını birləşdirirdi. Birləşdirirdi də. Qısa bir müddət ərzində olsa da bütün Cənubi Azərbaycan torpaqlarını birləşdirir, mərkəzləşmiş dövlət yaratdı. Şimali Azərbaycan birləşdirməyə cəhd göstərdi. Bu və digər baxımdan elə bilmədən ayrı-ayrı adamlara, sən dövlətə başçı eləmiş adamlara, siyasi simalarımıza, tarix simalarımıza hədiyyən demək, böhtən atmaq, onları təhqir eləmək məncə yaraşmaz. Xüsusən də. Xatalar məsələ var, deyilən haqqında ya danışmırlar, ya da sonrasında yaxşı danışırlar da. Bu adamların, demək olar ki, Azərbaycanın ayrı dövlətlərinə başçılıq adamların hamısının bu millət qarşısına müəyyən bir xidməti var ki, bu dövlətə başçılıq edə biliblər də. Məncə bu yol verilməz. Bu bizim tolerant xalqımıza, bizim hörmətçi xalqımıza, bizim qədirbilən xalqımıza onun ayrı-ayrı nümayəndələrinə yaraşmayan bir şeydir. Mən hesab edirəm ki, tarix şəxsiyyətlərimizə hörmətinə yanaşmaq, onun müsbət tərəfini götürmək lazımdır. İstənilən tarixi şəxsiyyətin qiymətini verərkən, onun şəxsi keyfiyyətlərindən daha çox onun gördüyü, siyasi getirdiyi yerinə yetirdiyi siyasi fəaliyyətin vətən üçün nəticələrini sarıdan qiymətləndirmək lazımdır. Şah İsmayılın, Nadir Şahın, Qacarın siyasi fəaliyyətin nəticəsini, istənilən dövlət başçısının qiyməti onun gördüyü, İşdir, dövlət üçün gördüyüz. Şah Abbası, ay filankəsi gətirmişdi hərəmkəsində, filankəsi elədi. Yox, Şah Abbas, 16 yaşında hakimiyyətə gələn Şah Abbas müharibəni dayandırdı və qısa bir müddət ərzində Osmanlı tərəfindən işğal olmuş Azərbaycan torpaqlarını geri aldı. Dövlətin əraziləri genişləndirdi, möhkəm dövlət yaratdı. Bu adam 29, o da 13, 42 il dövlətə, 42 il millətə dövlətə başçılıq edib. Onun haqqında hədiyyən danışmaq olar mı? Bu nədən irəli gəlir, Hacı mənim? Bəzən fikirlər səslənir ki, bizim toplumumuz, cəmiyyətimiz öz tarixini tez unudur, tarixi unutqanlığı var, tarixə qarşı unutqanlığı var, tarixi yaddaşı zəifdir. Doğrudur mu bu fikirlər? Bəlkə oradan qaynaqlanır. Qalın, bura bu sualınızdan bəzməli. Bir sözdən, bir cümlənin cavabına geri mümkündür. Elə məsəl var, elə ağzı çubal aldı, elə gözü tərəzidir. Yəni ki, bu da var. Bunu inkar eləmək, tam inkar eləmək qeyri mümkündür. Amma mən düşünürəm ki, bunun başlıca səbəbi mütləq tərəfindən tariximiz zəif bilməz. Zəif bilinməz.
Çox, çox var rast gəlir. Siz tarixçilər yazmıyorsunuz, düz yazmıyorsunuz. Soruşam, axırınca hansı tarix kitabı oxuyursunuz? Cavab yox. İndi nəyə, hamıya tarix kitabı oxutduraq, Hacı Məlim? Yox, tarix kitabı oxutmaq lazım deyil. Mənə elə gəlir ki, bizim kütləvi informasiya vasitələrində o ayrı-ayrı, çox-çox üzr istəyirəm ifadə edim, ev məişət dedikodularını çıxardıb o televizorda, televizya kanallarını zəbt eləməkdənsə, İnciməsin, o elə verişlər aparan jurnalistlər və yaxud elə verişləri bizim efirə buraxan məndən inciməsin. Onun əvəzinə tariximiz haqqında, mədəniyyətimiz haqqında verir. İndi iki nəfər, iki ziyalı oturmuşuq. Gəl yadımıza salaq görə, bizim o çoxsaylı televiziya kanallarımızda bilavəsində ancaq tariximizə və yaxud kütləvi şəkildə sistematik olaraq mədəniyyətimizə həss olunan neçə sistematik veriliş var? Çətin üçə gedir cavab edir. Düzdür mü? Amma şovlar, mənim gözüm üstə, istənilən kanalda nə qədər isə şov. Mən demək şovlarımda, canım bir dənə kanalı şovu eləyin geçsin. Niyə görə bizim mədəniyyət kanalında sağ olsundur, yaradılıbdır, təqdirə layiq aldı. Niyə görə bizim istənilən kanalımızda sırf, bax bu təbliğatı xarakteri, tariximizə, mədəniyyətimizə, incəsənətimizə həsr olmuş maraqlı verişlər getməsi. Axı, var belə jurnalistlərimiz var, belə qüvvələrimiz var. Məsələn, qəriblik, mahal qəriblik. Bir zaman İctimai Televiziyada işləyirdim, mamar da işləyirdim. Gözəl verişlər çəkir. Dərbənddən, Cənub Azərbaycandan, başqa yerlərdə niyə getməsin? Niyə o cür jurnalistlərin özünün daim verilişləri olmasın? Niyə təbliğ olunmasın? Niyə hər gün gedən şovların əvəzinə hər gün gedən bizim tarixi mövzulu, mədəniyyət mövzulu, incəsənət mövzulu verilişlərinin sistematik olmasın? Onda cəmaatın gözü açılacaq. Cəmaat oxumağı məcbur eləmək çətindir bu dəqiq. Çox çətindir. Televiziya var, internet var, nə bilim nələr var. Bunu cəmaata təqdim eləmək lazımdır. Sadə şəkildə, geniş şəkildə, dərin şəkildə, müxtəlif formalarda. Bu filmlərimizdən tutmuş ciddi, siyasi, elmi, xarakterli verilişlərə qədər. Doğrudur. Hacı müəllim, biz müşahidə elədik, yəni o prosesin də iştirakçısıyıq. Azərbaycan bir qrup ziyalısı, bir ictimai platformada Azərbaycan Vətəndaş Hərəkatı yaradılması ilə bağlı fəaliyyətlər başlayıbdır. Siz də orada çox aktiv iştirak edirsiniz, biz də o sıralarda yer alırıq. Bu barədə fikrinizi öyrənmək istəyir, hansı zərurətdən yarandı və məqsəd və məramı ilə bağlı fikirlərinizi bilmək istərdik? Zərurət vardı, çoxdan vardı bu zərurət. Çünki vətənimiz qarşısında, dövlətimiz qarşısında, ölkəmiz qarşısında çox ciddi vəzifələr, problemlərdir. Biz yeni dövlət qururuq. Bu dövlətin, dövlət quruculuğun gedişində bizim qarşımızda elə ciddi vəzifələr var ki, bunun həlli üçün təkcə ancaq dövlət qurumlarına arxalanmaq, ancaq bunun hamısını dövlət qurumlarının belinə qoymaq düzgün deyildir. Cəmiyyətin sağlam qüvvələri bu cəmiyyətin qarşısında duran müxtəlif məsələlərin həllinə öz çiynini verməlidir. Öz gücünü sərf eləməlidir. Təbliğat baxımından, tədqiqat baxımından, nə bilim, qorumaq baxımından, bizim tarixi təqiqətlərimizi təbliğ etmək baxımından, bizim milli dəyərlərimizi qorumaq baxımından, onları təbliğ etmək baxımından cəmiyyətin o sağlam ziyalı qüvvələri öz gücünü sərf eləməlidir. Heç vaxt düşünməməlidir ki, bunu mən niyə eləm, başqası eləməlidir. Bu qüvvələr bizim cəmiyyətdə şükür Allah ki, var və bu qüvvələr çoxdan ki, toparlanmağa, təşkilatlanmağa cəhd göstərirlər və şükürlər olsun ki, bu ilin əvvəlindən artıq bu vətəndaş hərəkatı formasında yaranmağa başlayır, təşkilatlanmağa başlayır, toparlanmağa başlayır və az iş görülmür. Qısa bir müddət ərzində mən deyərdim ki, biz bu işin binövrəsi bu ilin yazından təxminən qoyuldu və qısa bir müddət ərzində bir sıra ciddi problemlərdə vətəndaş hərəkatı özünün sambalı sözünü deyə bilmişdir. Mənlə təkcə məsəlsin o David Qarəci ətrafında gedən mübahisələrdə vətəndaş hərəkatının bir sıra üzvünün keşik dağa yürüş eləməsi, bizim bayrağımızı orada qaldırması və onların bizim tarix müstünün müdiriyyətinə, Yaqub Məlum müraciətinin nəsiyyətində, Yaqub Məlum o adı çəkilən və çox böyük əksada, çox böyük rezonans doğaraq o bəyanatı, bunun dalınca bizim
təşkilatın hərəkatın üzvlərinin Dərbənd səfəri, Dərbənd səfəri oldu. Dərbənddə bildiyiniz ki, Dağıstan Azərbaycan Dostluq Cəmiyyətinin üzvlərindən çox geniş tərkibdə görüşlər oldu. Narınqalaya səfər elədi. Azərbaycan və Dağıstan qarşısında duran o birgə məsələləri müzakirə elədi. Çox gözəl qarşılandı. Çox təəssüf olan bu yaxınlarda Tacəddü müəllim buradaymış, sən demə Dərbənd Cəmiyyətinin, Dərbənd Xeyri Cəmiyyətindən əməkdaşı haqqında müqaviləmizə. Mən son gün xəbər tutdum, Nurla müəllimə yazdım, Nurla müəllimə ki, artıq bu gün yola düşür, biz ondan görüşə bilmədik. Bundan bir neçə, bu yaxınlarda biz Dərbəndə bir daha səfər elədik, bir neçə nəfər adamla bir daha səfər elədik, orada Bakıxana Dövlət Üniversitesinin Dərbənd filantı 25 illik yübileyində iştirak elədik, bir hal konferansında iştirak elədik, çıxış elədik və bu yaxınlarda yəqin ki, tezini Allahın köməyi ilə biz Ərdəbil səfərində olacaq, oradakı bizim milli mədəni tariximizin gözəl nümunələrlə tanış olacaq və Azərbaycan Cəmiyyətinin qarşısında duran bir sıra məsələlərin müzakirəsi, təbliği baxımından Fəndə Şərəkiyyəti geniş iş görür. Bu yaxın bir təxminən bir ay bundan əvvəl Tarix Üniversitesinin direktoru Akademik Yaqub Mahmudovunun çox ətraflı məsələlərin müzakirəsinə sorulmuş görüşümüz oldu. Elə görüşlər, başqa görüşlər də nəzər tutub. Düşünürəm ki, bu hərəkatın meydana çıxması cəmiyyətin sağlam qüvvələrinin fəaliyyətinin nəticəsidir və düşünürəm ki, bu hərəkat öz qarşısına düzgün məqsədlər qoymuşdur. Tarixi dəyərlərimizin qorunması, tarixi həqiqətlərimizin üzə çıxarılması, təbliğ olunması baxımından bu hərəkatın qarşısında hələ böyük işlər durur və Allahın köməkliyində bu işlərin yerinə yetirilməsində müəyyən uğurlar qazanmağa ümid bəsləyirik. Təşəkkür edirik Hacı müəllim sizə, studiyamıza gəldiyinizə görə, maraqlı fikirləri bizimlə bölüşdüyünüzə görə. Çox sağ olun, çox minnətdarıq sizə. Minnətdarım, çox sağ olun, borcum. Mən düşünürəm ki, özün Azərbaycanın sayan damarlarında Azərbaycan qanaxan hər bir adamın bunu eləməyə, adam bunu eləməyə borcludur. Təşəkkür edirik bir daha, çox sağ olun. Bax belə, hörmətli tamaşaçılar, əziz izləyicilərimiz, biz daha bir müsahibəmizin Azərbaycan tarixinə, tarix dərsliklərimizə, tarix şəxsiyyətlərimizlə bağlı məsələlərə həsr olunan verilişimizi sonlandırırıq. Siz isə bizim kanala abunə olmağa, bildirişləri açıq etməyi unutmayın ki, gələcək müsahibələrimizdən, verilişlərimizdən xəbərdar olasınız. Sağ olun, salamat qalın.